01 aprel 2021-ci il. Hal-hazırda Qubadlı rayonunun Gilican kəndinin qarşısından keçən Bərküşət çayının kənarındayam, sahilindəyəm. Bərküşət çayı Azərbaycanda Kür və Arazdan sonra ən bol sulu çaydır. Bu tərəf hissədən isə Həkəri çayı gəlir. Mənbəyini Kəlbəcər dağlarından, Laçın dağlarından götürən Həkəri çayı o biri hissədən Qubadlı rayonunun Laçın istiqaməti hissəsindən keçən çay gəlib, bax bu çay bizim kəndin qarşısında birləşir. Gördüyünüz bu mənzərə, mənzərəni daha doğrusu biz indi şahidi olmuruq. Mən 1976-cı ildə bu kənddə anadan olmuşam. 1993-cü ilə qədər bu kənddə böyümüşəm və məlum səbəblərdən 93-cü ildə erməni ordusu tərəfindən rayonumuz işğal olunduğundan ərazidən köçüb Sumqayıt şəhərində məskunlaşmışıq. Hal-hazırda Qubadlı rayonunun Tinli Qilizan kəndin qarşısındayam. Yəni öz doğulduğum kənddəyəm. 3 noyabr 2020-ci il tarixdən işğaldan azad olunmuş ərazilər deyəm. Şükür Allaha ki, Allah Taala nəsib elədi öz torpaqlarımızı, öz vətənimizi bir də gəlib görmək bizə qismət oldu. Və gördüyünüz kimi çay çox möhtəşəmdir. Həm suyu təmizdir, həm bol sulu çaydır. İnşallah ki, məskunlaşma baş versin. Yaxın dostlarla, qohumlarla, yoldaşlarla bu çayın kənarında çörək yeyib içmək, istirahat etmək qismət ola bizə də inşallah gələrik. Hamı ilə bir yerdə istirahat eləyərik. Maşallah.